Salam dəyərli izləyicilər. Mən şəkər bura hazırlayıram. Hazırlama qaydasını sizlərlə bölüşürəm. Deməli lazımdır burada bizə 1 kiloqram un, 1 əz duz, 1 çay qaşığının 1/4 hissəsi qədər quru maya, 1 paket vanil, 200 qram xama, 300 qram yağ, 3 ədəd yumurtanın sarısı və 1 stəkan ilıq süd. Bunları qarışdırıb xəmiri yoğururam. Bazardıqca xəmiri çox yoğurmaq lazımdır ki, yüngül olsun. Daha sonra hardasa bir 30-35 dəqiqə xəmiri gözlədirəm. Xəmir dinləndikdən sonra kündələrə ayırıram. Burada hər bir kündəni mən 42 qramdan hazırladım. Lakin 3 dənə kündə 41 qramdan alındı. Beləliklə bizdə 42 ədəd kündə oldu. Xəmiri kündələyəndə diqqət eləmək lazımdır ki, bir üzü hamar olsun. Kündələdikdən sonra bütün kündələri bu formada, eyni qaydada yayıb salapan kuloklara yığıram. Əziz xanımlar, YouTube kanalımda şəkər buranın hazırlama qaydasını paylaşmışam. Lakin orada fərqli reseptdədir. Dövmə xəmirdən hazırlanır orada şəkər buralar. Bugünkü şəkər buralar isə fərqli reseptdədir xəmiri. İçliyi hazırlayıram. 1 kiloqram fındıq ləpəsi, üyüdülmüş fındıq ləpəsi, 400 qram şəkər tozu, 1 çay qaşığı üyüdülmüş hil. Burada da diqqət eləmək lazımdır. Deməli, yuxanın hansı üzündə iz varsa, həmən iz şəkər buranın iç tərəfinə düşsün. Yəni, şəkər buranın üst tərəfinə düşsə həmən iz, şəkər buranın gözəlliyinə xələl gətirəcək. Yəni, gözəl olmayacaq şəkər buralar, həmən izlər bilinəcək. Odur ki, diqqət etmək lazımdır. Hansı yuxanın hansı üzündə izlər varsa, həmən iz şəkər buranın iç tərəfinə düşsün. Bir dolu xörək qaşığı içliyi yığıram və xəmiri birləşdirirəm. Beləliklə 10 ədəd kündənin içliyini yığıram. Daha sonra qıraqlarını büküb üzlərini bəzəyirəm. Bu gedişlə bütün kündələri bu formada 10 dənə içliyi yığıb qıraqlarını büküb üzlərini bəzəyirəm. Şəkər buralarının üzünü bəzədikdən sonra soyuq yerdə gözlətmək lazımdır ki, üzü qurusun. Bişəndə üz naxışları itməsin. Yəni ev temperaturunda və yaxud isti bir yerdə şəkər buraları saxlamaq olmaz. Elə o isti yerdə saxlasanız, həm bulka xəmiri kimi şəkər bura bişəndə bulka xəmiri kimi şişəcək, içində boşluğu yaranacaq, həm də naxışları itəcək. Odur ki, mütləqdir ki, şəkər buranı bəzəyəndən sonra soyuq yerdə saxlamaq və üzü qurusun, daha sonra, yəni bəzəkləri qurusun, daha sonra bişirmək lazımdır. Üz bəzəklərini vururam. Deməli, mən burada fərqli formada bəzəmişəm şəkər buraları. Nəzərə almışam ki, bəzi xanımlarımızın səbrimi deyim, hövsələsimi, səbrimi çatmır bəzəməyə və yaxud vaxt itkisi olmasın deyə. Mən burada şəkər buranı fərqli formada bəzəyən göstərmişəm. Yəni tez, heç insandan səbir tələb eləmir bu cür bəzəklər. Tez başa gəlir. Yəni burada 2 budaq sümbül formasında bəzək var. Daha sonra şəkər buranın üzərini yarpaq formasında bəzəyirəm. Yəni bu formada heç şəkər bura bəzəməyən, bəzəyə bilməyən xanımlarımız çox rahat şəkildə bəzəyə bilərlər. Bu cür bəzəklər səbir tələb eləmir. Bəzədikdən sonra bütün şəkər buraları gözlədirəm. Daha sonra əvvəlcədən 150 dərəcədə qızdırılmış sobada bişirirəm. Burada şəkər buralar nə formada bəzənib, nə formada bükülüb. Eyni formada da bişdikdən sonra formasını itirmir, yəni. Eyni formada da formasını saxlayır. Olduqca gözəl şəkər buralar alındı həqiqətən. İnşallah siz də hazırlayarsınız. Əgər bəyəndinizsə, bəyənmə düyməsinə toxunmağı unutmayın. Göz haqqınızı halal edin. İzlədiyiniz üçün təşəkkür edirəm.
kanalımda yeni reseptlərlə, yeni videolarla görüşənə qədər.